dünən bir məsələ ilə qarşılaşmışıq. Yəni belə çox mənim ürəyim yandı belə. Mən dünəndən bəri özümə gələ bilmirəm bu hadisəni eşidib. Значит, burada mən Sankt-Peterburqda yaşayıram. Burada azərbaycanlıların işlədiyi bir baza var, Safiski baza. Bura Ermənistandan ərik gəlir. Erməni əriyi. Hardasa bir həftə bundan qabaq qardaşlardan biri bir palet ərik alanda ərik yeşiklərin içindən bir məktub tapıblar. Bizim əsirlərin məktubu. Deməli, bu məktubu açıblar, oxuyublar. Nələr yazıblar da, yəni ki, çox ürək ağrıdıcı bir sözlər yazıblar ki, bizə kömək eləyin. Bizim vəziyyətimiz çox ağırdır burada. Yəni, bir azərbaycanlı, bir qeyrətli bir insan yoxdur mu çıxsın, bizə yeyə çıxsın burada. Hə, yəni, deyir, bizim içimizin orqanlarını götürürlər, satırlar. Yəni, belə məsələlər. Bu qardaşlar da bu məktubu götürüb, aparıb, verib Azərbaycan konsuluna. Mən də onlara ağzıma gələn dedim ki, heç olmasa o məktubun şəkilini çəkərdiniz, heç olmasa onu niyə aparıb verirsiniz ora, ona? Yəni ki, onların belə də ki, nə vecinədir bu? Onlar elə, yəni ki, erməni kimi bir şeylərdir. Yəni, xahiş edirəm sizdən artıq dərəcədə bu məsələni yəni, öz söhbətlərinizdə yəni, gündəmə gətirin, qoyun, xalqımızın heç olmasa bu məsələdən xəbəri olsun.